8 ildir qılıncaxtarmayla məşğul oluram. Hal-hazırda Türkiyədə təhsil aldığım üçün məşqlərimi Türkiyədə keçirirəm. Ancaq bu Avropa oyunlarına əlaqədar Bakıya gəldim hazırlıq proqramına əsasən. Hal-hazırda isə Bakıda məşq eləyirik. Əslində çox da pis deyil, gündə 2 dəfə məşq eləyirik, 7-8 saat məşq olur. Əsas məqsədimiz isə təbii ki, Avropa oyunlarında Azərbaycan adını bacardığımız qədər daha yüksəkdə tutaq. 8 il ərzində 5 dəfə beynəlxalq turnirin qalibi olmuşam. Avropa çempionatında 14-cü yerim var, 70 nəfər arasında. Dünya çempionatında gənclər və yetişmələr arasında 19-cu yer çıxmışam 154 idmançı arasında. 19-cu və ya 14-cü yer mənə kifayətlənmirəm. Qabaqdakı inşallah məqsədim medal götürmək, hər bir yarışda inşallah Azərbaycanın adını yüksək qaldırmaqdır.